Son illər Azərbaycanda kənd təsərrüfatı sahəsində aparılan islahatlar öz nəticəsini verir. Meliorativ tədbirlərin həyata keçirilməsi, istixanaların, anbarların yaradılması, Sokar Qarabəmid azot gübrəsi zavodunun istehsala başlaması kənd təsərrüfatının ayrı-ayrı sahələrində inkişafda özünü göstərir. Bütün bunların nəticəsində ciddi məhsul artımı müşahidə olunur. Lakin bəzi məhsulların qiyməti ötən ilin analoji dövrü ilə müqayisədə yüksəkdir. Ekspertlər bunu mövsüm dəyişikliyi ilə əlaqələndirirlər. Bildirirlər ki, kənd təsərrüfatı məhsullarının qiyməti mövsümün müəyyən dövrlərindən asılı olaraq dəyişir. Məsələn, deyək ki, may-iyun aylarında faraş məhsullarının istehsalı başa çatır. Ondan sonra iyul ayının ortasından etibarən açıq sahədəki məhsullar bazara çıxır və artıq yeni qiymət səviyyəsi buna çıxır. Bu illərin bizdə bir sıra məhsullarda mövsümün yağışdan asılı olaraq gec başlaması səbəbindən o yaydakı ucuz mövsüm dövrü nisbətən gec başladı pomidorda və bəzi tərəvəzlərdə. Ancaq mövsüm başa çatdıqdan sonra pomidor, yəni digər tərəvəz məhsulları da mövsüm qiymətlərinə uyğun formalaşdı. Azərbaycanda kənd təsərrüfatı sahəsinin inkişafı istiqamətində həyata keçirilən islahatlar sayəsində fermer və istehlakçılar üçün əlverişli ticarət mühiti yaradılıb. Firdovsi Fikrətzadənin sözlərinə görə, bu ilki mövsümün ümumi bazar şərtləri çox sərfəlidir. Fermerlər öz məhsullarını yaxşı sata bilirlər. Onun fikrincə, qiymətin əlverişliliyi, logistika infrastrukturunun, eləcə də toptan satış bazarlarının daha da genişləndirilməsini tələb edir. Bazardakı biznes mühitinin yaxşı olmasının əsas şərti kimi biz düşünürük ki, logistika infrastrukturu genişləndirilməlidir. O cümlədən toptan satış bazarlarının daha müasir əsaslarda təşkil olunması və genişləndirilməsinə ehtiyac var. Bütün dünyada bilirsiniz ki, istehsaldan sonra istehsalçı öz məhsulunu mütləq olaraq ticari vasitəsilə bazara çatdırır. Ancaq bu logistika infrastrukturu daha yaxşı inkişaf elədikdə, o zaman fermerin satış qiyməti ilə son istehlak qiymətindəki satış qiyməti arasındakı fərqlər azalır. Yalnız infrastrukturu daha da inkişaf etdirməyin hesabına. Ekspertlərin fikrincə, qiymət dəyişikliyi həm də idxal olunan məhsulların dünya bazarında qiymətinin artması ilə bağlıdır. Azərbaycanda istehsal olunan məhsullar yüksək keyfiyyətə malikdir. Bu baxımdan onlara tələbat artır və daha çox məhsul ixrac olunur. Bu da ölkənin ixrac potensialını yüksəldir, fermerlərin daha çox qazanc əldə etməsinə səbəb olur. Sürəyə Quliyeva, Ülviyyə Sabirqızı, Rüfət Ələkbərov, CBC.